Şəxsən mənim çıxışlarımın bir çoxları Amerika Kongresində, Departamentində və digər dövlətlərdə, hətta Fransa televiziyalarında bir neçə dəfə səslənib və mən bununla fəxr duyuram. Məhz qeyd etdim, bilmirəm, biri deyir sentyabrın 16-sı, biri deyir dekabrda, hər hala biz müəyyən edəcəyik ki, mən sizə dedim Qarabağ futbol komandası, mən Qarabağ sözünə qurban olum, mən Qarabağa qurban olum, mən Qarabağda şəhid olan insanlara qurban olum, mən qazilərə qurban olum. Amma qoy bizdən heç kəs inciməsin, Qarabağ futbol komandası, İsveçranın bazı komandası ilə oynayanda məndən 30 kilo 25 kilometr aralıdı. Biz danışmışıq, Eşad Məhmədov, mən, Süleyman bəy, digərləri bir 7-8 nəfər biz miting, stadionun içində miting hazırlamışıq və mitingin əsas məqsədi İlham Eşad Məhmədovun öz belə deyək, planı var, o tualetlərdə 1500 dənə Mehriban Əliyevə və qızlarının şəkillərini qoyacaqdır. Biz isə İlham Əliyevin diktator olması barədə 80 dənə dünyanın kütləvi informasiya vasitələri qarşısında bayrağımızı, üç rəngli bayrağımızı qaldırıb, İlham Əliyev diktatordur, Mehriban Əliyevə diktatordur, İlham Əliyev məhv edilməlidir və s. şüarlarla qışqırıb bütün dünyaya səsimizi salacaq. Biz də bunu edirik İlham Əliyev. Mən açığı deyirəm, mənə 10.000, cəmi 10.000 mütəşəkkil xalqını sevən oğlan lazımdır. Silahsız olsun bu, mən silahlı demirəm mənə. Mən bu hakimiyyəti devirməyə söz verirəm. Devirməyə yox, məhv etməyə, fiziki tərəfdən məhv etməyə. Və o vaxt Rumuniyada olduğu kimi, Çaosevski kimi İlham Əliyevi meydanda güllələyəndən sonra Darizən Kəmaləddini, Darizən digərlərini gülləliyirsən və onların bütün var dövlətini müsadə edib Azərbaycan xalqının hesabına keçirməliyik biz.